Salam əziz izləyicilər, xoş gördük sizləri. Bugün 16 iyun 2024-cü il bazar günü Xaçmaz mal bazarından sizləri salamlayıram. Bildiyiniz kimi bugün Qurban bayramıdır, xüsusi gündür. Hörmətli izləyicilər, sizin hamınızın Qurban bayramını təbrik edirəm. İşlərinizdə uğurlar arzulayıram. Sevdiklərinizlə bayram keçirməyinizi arzulayıram. Qoy bu bayramda kəsdiyiniz qurbanlar qəbul olsun. Allah süfrənizin bərəkətini artırsın. Süfrəniz həmişə ruzulu, qonaqlı, qaralı olsun. Qardaş bayramınız mübarək. Sizə mübarək qardaş. Belə neçə belə bayramlara çıxasınız. Can sağlığı arzulayıram. Gözəl günlər. Amin qardaş. Amin qardaş. Davamlılıq arzulayıram. Təşəkkür. Onların şərli olsun inşallah. Allah qəbul eləsin hamısını. Allah bazar eləsin, yaxşı bazar olsun. Allah mənim bu qardaşımın da yaxşı bilet qismət eləsin. Olsun qardaş. Allah işinizə vandırsın. Bayramınız mübarək olsun. Sağ ol. Qardaş bazar olsun. Sağ ol. Neçinci balasıdır? Beşinci. Beşinci? Dişi erkek. Erkek. Erkek bala. İnek özü de boğaz. İnek boğaz. Neçə aylıqdır? 2 aylıq. 2 aylıq boğaz. Balası da 4 aylıq. Balasıdakı 4 aylıq. Neçə litr süt verir? 1 balon səhər, 1 balon akşam. 6 litr. Neçə edim sən qardaş? 15-ə. 1500-ə. Razılaşma yeri var? Var. Xaçmaz? Şabran. Şabran var. Məməsindən 14 litr süd verir qardaş. Qardaş bazar olsun. Çox sağ ol. Allah sizə vandırasın. Allah razı olsun. Neçinci balasıdır? Üçüncü. Üçüncü balası, erkək bala? Bəli. Neçə aylıqdır balası? Balası 20 günlükdür. 20 günlük. Neçə litr süd verir? Balasından başqa 3 məməsindən 11 litr. Bəli, bəli. Allah bərəkət versin. Çox sağ ol. Qardaş. Asabiyyə dəmə eləyə mənə. Əvərəm sənə, əvərəm sənə, əvərəm sənə. Qardaş, neçə edirmi sən? 20 sənə. 2300-ə. Bəli, bəli. Prosto mənə amı yoxa parram edə bilir. Aşağı yeri var alıcıya. Bir 50 manat, 100 manat hörmət edəyərik də. 200 avam da olsun. Çox sağ ol, Allah razı olsun. Telefon... Dərdə. 200 avam da olsun. Qardaş bazar olsun. Sağ. Boğaz mı bu evan? Yok, yanı balalıdır. Yanı balalıdır, hə. Sağ ol qardaş, sizinlə baxam. Neçinci balasıdır? 6-cı. 6-cı bala, dişi bala. Hə, dişi bala. Neçə aylıqdır? Ay yoxdur. Ay yox. Neçə litr süt verir? Səhər akşam 8. 8 litr. Qardaş, neçəyə qoymuşsan qiymət? 14 yarım. 14 yarım. Son 14. Qardaşın telefon nömrəsi də var məndə. Sən gələ bilər. Başqa heyvanın yoxdur? Qardaş bazar olsun. Neçinci balasıdır?
Üçüncü baladır. Üçüncü bala. Erkək dişi? Erkək bala. Neçə aylıq bala? Bala 4 aylıq. 4 aylıq. Neçə litr süt verir? 4 litr. 4 litr. Allah bərəkət versin. Qardaş, neçə qoymuşsan qiymət? 1400-ə. Aşağı yeri var? Razılaşarım. Razılaşmaq olar. Cavan heyvandır. Kaçmaz da? Bəli, bəli. Bəli, olsun. 200 avan da olsun qardaş. Qardaş, pazar olsun. Sağ ol, qardaş. Neçinci balasıdır? Üçüncü balası. Üçüncü balası. Erkək bala. Dişi. Dişi, hə? Neçə aylıqdır? Bir ay olmuyor. Bir ay olmuyor. Neçə litr süt verir? 10 litr. Qardaş, neçə qoymuşsan qiymət? 2000. 2000. Razılaşma yeri var? Var. Emin Dağlaroğlu da? Bəli, bəli. Tamamilə. Sənin telefon nömrəsi çoxlar bilir. Bilir. Bəli, bilir. Mənim nömrəm iddə də bilir. 2000 edin nə qardaş? 2000. 200 avamda olsun, Allah 300 avamda olsun. Sağ ol, sən. Bayramımızı təbrik edirəm. Sağ ol, qurban bayramınız sağ olsun. Sağ ol, qardaş. Al qardaşım, ikinci qarın maldır. İkinci qarın mal. 2 bala verir. 2 bala verir. 8 litr üstə qaranti, biraz aralıdan çəkin bizimə. Aha, 8 litr. 8 litr. Mənim özüm də çəkirəm. Aha. 8 litr süt verir. Təmiz səhər axşam. Balası neçə aylıqdır? 3 aylıq bala da aldı. Dişi bala. Dişi bala da aldı. Nə var? Neçə edeyim sən qardaş? 1500 deyirəm, real alacaq, evlilim deyirəm. 1500 deyirsən, aş. 1500 deyirəm, 8 litr üstə qaranti. Dədik ki, kaçmaz? Kaçmaz, kaçmaz. Bana böyle bir malım da var. Aha. Deməli. Neçinci balasıdır? İkinci qarındır. İkinci qarın, dişi bala? Dişi bala altında. Neçə aylıq bala? 5. Hə? Neçə aylıqdır bala? 3 aylıq. 3 aylıq. Neçə litr süt verir? 5. 5 litr süt verir. Bunu neçəyə qoymuşsan qardaş? Deyirəm, 13-ə deyirsən, aşağı edirəm. 13-ə deyirsən, aşağı edirəm. Deyirəm də, indirimi də var onun. Qardaşa zəng eləyin. Necə? Qızdırma gələni. Yox. Qardaş, bazar olsun. Neçinci balasıdır? 5-ci balasıdır. 5-ci balası. Neçə aylıq bala? 1 ay. 10 gündür. 10 gündür. 10 gündür. Dişi bala. Dişi baladır. Qardaş, neçə litr süt verir? 15 litr. 15 litr. Allah bərəkət versin. Gələn olsa, sağıb verəcəksən 15 litr. Aha. Olsun. 200 avan da olsun. Qardaş, neçəyə qoymuşsan qiymət? 2200 manat. 2200 manat. Aşağı yeri var? Bəli. Olsun qardaş. 200 avan da olsun. Sağ ol. Qardaşın telefon nömrəsi də var məndə. İstəyən olsa real alıcı zəng eləyə bilər. WhatsApp-da yazmışam.